Baskal Dövlət Tarixi Mədəniyyət Qoruğuna Şeyx Məhəmməd Məscidi, 8 tarixi məhəllənin birləşdiyi Pazar Meydanı, arxeoloji tədqiqatlarla zəngin olan Qalabaşı ərazisi və Baskal Hamamı daxildir. Mühüm tarixi əhəmiyyət kəsb edən qoruqda turizm infrastrukturunun yaxşılaşdırılması məqsədi ilə yenidən qurma, konservasiya və bərpa işləri aparılıb. Baskalın maddi mədəniyyət abidələrindən biri də bu hamamdır. Hamam 17-ci əsrə aiddir və burada arxeoloji qazıntılar nəticəsində Azərbaycanın ən qədim kanalizasiya sistemlərindən biri aşkarlanıb. Hazırda restorasiyadan sonra hamam muzey kimi fəaliyyət göstərir və turistlərin də böyük marağına səbəb olur. Baskalın mədəni tarixi irsinin ən mühüm xüsusiyyətlərindən biri onun Azərbaycan ərazisində kəlağay sənətinin ən güclü inkişaf etdiyi mərkəz olmasıdır. Bu gün də Baskal ərazisində bir sıra sənətkarlar məhz UNESCO-nun qeyri-maddi mədəni irsinin reprezentativ siyasına daxil edilmiş kəlağay sənətini yaşadır. Həmçinin bu qoruq ərazisindən kənarda, yəni yaxınlığında bir sıra təbiət abidələri də vardır. Yəni məşhur Niyal dağı, Fit dağı. Ona görə də Baskal ərazisində sırf mədəni turizm destinasiyası kimi deyil, həm də bir təbiət turizmi destinasiyası kimi baxmaq lazımdır. Baskalın yeni görkəmi turistlərin də ürəyincədir. Evladım, nəvəmlə bir yerdə gəlmişik, bir sözlə gəzməyə gəlmişik. Çox xoş təəssürat bağışladı bizə. Qədimi, necə deyərlər, ən-ənəni keçmiş o şeyləri bir növ xatırlatdı bizə. Burada Çinarda oldu, şəkillər çəkdirdi. Yenidən qurma işləri Baskalın tarixini qorumaqla aparılıb. Tikinti işləri 50% hələ ki tamamlanıbdır. Digər 50%-də gələcəkdə bu işləri tamamlayacaq. Burada məscidlərin bərpası gedir, digər küçələrin bərpası gedir və bundan sonraki sferada bura gələcək turistlərin necə yerləşdirməyi və hansı sahələrə üstünlük verməyini biz onu araşdırmalıyıq. Gələcəkdə əsas önəm verdiyimiz sahələrdən biri də həm də buranın ənənələri. Buranın vizit kartı olan özünə aid kəlağay istehsalını tam bərpa eləmək və turistlərə təqdim etməkdir. Yenidən qurma işləri Baskalın tarixi qorunmaqla aparılıb. Növbəti mərhələdə bərpa işlərinin miqyası genişləndiriləcək. Ata-babadan birinci babamız eləyib. Babamdan sonra bir 80 ildə 70 il atam eləyib. İndi də hal-hazırda onu mən eləyirəm. Halvanı mən pişirirəm. Turistlərin marağı necədir? Artıq yenidən qurmadan sonra bura turist sayı da artıb. İndi bu yenidən qurma başlayandan sonra, bu tikiləndən sonra 3-4 gündür bura turist elə gəlir. Özdə alırlar da, bəyənirlər də halvanı. Kəndin yenidən qurulması ilə sakinlərin məşğulluğu da təmin olunub. Onlarla yeni iş yeri açılıb. Kanalizasiya var. Yol asfalt görməyən kətlər asfalt gördü. İşıq gəlirdi, 5 dəqiqə çörəyəcəyin işıq sönəcək, işıqlar təzələnir, hər şey təzələnir. Allah öz devlətimizi qorusun, öz millətimizə canı sağ eləsin. Görülən işlər Baskalın turizm potensialını xeyli artırıb. Nəticədə bu marşrut üzrə hərəkət edən qonaqların sayı da çoxalacaq. Sabir Bilalov, Kamran Sodiyev, Niftullah Məmmədli, Vüsal Qaraca, AzTV Xəbər.